In Europa richten sich gerade viele Blicke nach Aserbaidschan. Cənubi Qafqaz Avropa üçün maraqlı bir bölgədir hazırda və bu marağın əsas səbəblərindən biri də iqtisadi səbəblərdir. Konfliktdən sonra burada sülh və əminamanlıq təmin olunacaq mı və bunun üçün bizə etimad və inam lazımdır. Bu məsələlər haqqında da biz bugün çox intensiv danışdıq. Bizim bu regionda sülhə ehtiyacımız var. Bu sülhə Azərbaycanlıların, ermənilərin və hamının ehtiyacı var. Ardıcıl sülh prosesi həm də Azərbaycanın marağındadır. Almanya və Avropa Birliyi hər iki ölkəni sülh yolunda dəstəkləməyə hazırdır. Biz istəyirik ki, Azərbaycana dəstək verək ki, bu minadan təmizlənmə prosesində dəstək olaq və konsultasiya xidmətləri təklif edək ki, orada yenidən uşaqlar oynaya bilsinlər və insanlar sülh şəraitində yaşaya bilsinlər.